Bir neçə gün öncə Xəzər televiziyasına yayımlanan bizə danış verilişində masallardan olan Şəhla Ağayev adlı qadın öz oğlunun 20 il dözülməz şəraitdə zəncirdə saxlaması ilə bağlı süjet efirə verilib. Proqramın rəhbəri Xoşqədəm Hidayət qızı ailənin yaşadığı Çaxırlı kəndinə gedərək çəkiliş edib və zəncirdə 20 il saxlandığı iddia etdiyi İbadər Rızaevi Bakıya gətirib. Anası ilə birlikdə Bilgəhdəki sanatoriya yerləşdirən şəxs veriliş efirə gedəndən sonra yaxınlarının köməyi ilə oradan qaçırılıb. Verilişdə oğlanın hərbi xidmətdən keçdiyi yaşının 35 olduğu deyilirdi və bu detallar onun 20 ildir zəncirlənmiş halda saxlandığı barədə deyilənlərlə uyğunsuzluq təşkil edirdi. Digər tərəfdən, sanatoriya yerləşdirilən ana balanın oradan qaçması bəzi şübhələrə səbəb oldu. Virtual Az.org bu məsələni araşdırdı və məlum olub ki, zəncirlənmiş oğlan əhvalatı da Xoşqədəmin bundan əvvəl apardığı teleproqramlardakı yalan, qəsdən dramatikləşdirilən və tamaşaçı cəlb edib insanların hissləri ilə oynayaraq reyting qazanmağa hesablanmış əhvalatlardan biridir. Kənd sakinlərinin bildirdiyinə görə Şəhla Ağayevanı aldadaraq verilişə çəkiblər.